Я объявляю о перемещении, добровольном перемещении и выезде для жителей Береславского, Белозерского, Александровского и Снегиревского районов. Kherson vilayətinin Rusiya tərəfindən təyin edilən administrasiya rəhbəri Vladimir Saldo Kherson'un Berislav, Belazorski, Snigirovski və Aleksandrovski bələdiyələrinin mülki əhalisinin Dnepr çayının sol sahilinə köçürüləcəyini elan edib. Saldo Ukrayna tərəfinin Kherson'a geniş miqyaslı hücuma, Rusiya ordusunun isə müdafiəyə hazırlaşdığını deyib. O belə bir situasiyada çətin, lakin doğru qərar qəbul etdiyini bildirib. Qeyd edək ki, Rusiyanın Ukraynadakı işğalçı qüvvələrinin yeni komandanı Sergey Suravikin də Khersonla bağlı çətin qərarların verilə biləcəyini deyib. General qeyd edib ki, Khersonla bağlı gələcək addımlar yaranan hərbi taktiki vəziyyətdən asılı olacaq və çətin qərarların qəbulu da istisna edilmir. Suravikin həmçinin Ukrayna silahlı qüvvələrinin Khersonda su elektrik stansiyasının bədənlərinə raket zərbəsi endirə biləcəyini və güya əhalinin şəhərdən buna görə evakuasiya ediləcəyini açıqlayıb. Будем действовать осознанно, своевременно, не исключая принятия самых непростых решений.